Çayda dem ediyor yakarken 4 kilo ağacı gördüm, marihuana ağacı. Biz onları çıxardıb gətirib evə. Evdə qurutdum, özü qurutma, özü çəkməyəmə, xəstə uşaq kimi benim arada yatmaq için 3 saatim yatıram da onu. Polislər məni saxlayanda üstümdə 2 fərəfqə nəşə var idi. Sonra da gəldilər evə, evdə olan yaşlı sarıfanda olan onu aşkarladılar.